Salam dostlar, salam balıqçılar. Bugün ayın 8 iyul 2021-ci il. Şərbət qobudan tutduğumuz balıqlardan. Düz biraz zəif oldu, amma oldu. Çıxar da balığa baxan. Bu Vüsalın tutduğu balıqdır. Hə, yaxşıdır. Çıxarma, çıxarma, bəs də, gör ki də. Yaxşıdır, maşallah. 1 kilo, 700, nə bilim, 600. Bərəkət. 500. Dostum, gör gürulları deyəm, biraz zəif olun. Bu da mən tutdum. Mən az attım, iyi. Çox atmadım ki. Bərəkət. Bərəkət.